qiyamət günü Peyğəmbərlə görüş sadə məsələ deyil. Çünki Peyğəmbərin orada həqiqəti təcəlli eləyəcək. Bilirsiniz, hansı həqiqətdən söhbət gedir? O həqiqət ki, Cəbrail deyirdi ki, da buradan o tərəfə sən get, mən yanaram. Bu, o həqiqəti, yəni Cəbrailin yandığı bir dərəcədən söhbət gedir ki, oradan o tərəfə Cəbrail yana bilər. O həqiqət təcəlli eləyəcək qiyamətdə. Orada bilinəcək, bunlar kim imiş? Burada göstərə bilmədilər özlərini.